Hoşbəxt olsunlar. Hoşbəxt dilərik, təbrik görüşürüz. Tamam xanım, həmcə toylarda. بير عمرو يا نوم عشي خبن خال مني انا لي دارت عشي خولي ابي عقبت سيناي بير ما عروبا دومي عشي سيدا يديدا يا ديجي بير عمرو يا نوم عشي خبن خال Pati besaya krasa,
Fərad mənim çox sağ ol, minnətdarım. Məhəmməd mənim əsker yoldaşım desə yaxşı olmaz, amma qardaşı kimi mən onu hiss eləmişəm. Bizim taleyimizin, ikimizin də taleyi enədir. Üç bacı bir qardaş, beş bacı bir qardaş. Yəni ürəyimiz bir-birmiş bizim. Ona görə bu dostluğumuz müdavidir. Məhəmməd, bugün gözün qarası bir oğlun toy eləyir. Ya Rabbin Allah, xoşbəxtli görəsiz. Oğlu qızlı olsunlar. Yaradıb yaradanlardan olsunlar. Bir ata, bir ana üçün fəxr olsunlar. Səni ürəkdən təbrik edirəm, uzun ömür, can sağlığı. Sənin çəkdiyin zəhmətin heç vaxt tədar olmasın. Çox sağ ol, belə atanın, belə atanın başqa övladı da ola bilməz. Fərad mənim çox sağ ol, minnətdarım sizə. Bir yaxşı bir bu muzika. Hava xanım, buyur. سی بايگا قلوب حالدا عزار بموري ناس بي عود بطورا سيدري سي بايگا قلوب حالدا عزار بموري ناس بي عود بطورا عشو غلا بايگ غني به معرضا شاميني سا خود شين خليني طورا عشو غلا بايگ غني به معرضا شاميني سا خود شين خليني طورا شامي شامی جاکا وقت دیال خالو لب هرو شامی دیل خالص شده اردیل آن رزه جاکا وقت دیال خالو لب هرو شامی دیل خالص شده اردیل آن رزه We'll be right back.
Məsə, mən arzuluyuram ki, ailədə həmişə xoşbəxtlik olsun və ən sevilənlərdən olsun, belə deyək, öyünən ailələrdən olsun, seçilən ailələrdən olsun. Sağ olun. Assalamu aleykum. Çox var bir çıba gəl, deyək ki, Çox adam, adam səkəz və yunxə ki, o adam son Nuh qinsqə. Qab Nuh, qam ekavuşinə adam adamsta. Dün Muhammad Penzi şəhər ucən veylə, qab şəhər ucən dün qarmıqla, di Muhammad vata həmişə, وقن چونتونو جنیل ستویک خوتونو دی دوا شایل محمد شو واس کانی واس الله سیالا اصو محلان بوگو ابتو روخ الحال دی برکاتو واتی گی اصو او چو هی واس واس گی الله س خوشبخت ووی گی برچنب جمعیتو جنب یارنب برچنب آیله بیگ مجور الله س خوشبخت ووی گی ساو
Есть такая буква. Thank you.
باشی یا استا هیت باش روزی یستش کما اشتا بینا زیم نپا سویون می نیان نبو Teşekkür ederim. Allah razı olsun. Həmişə toylu, büsatlı olasınız. Deyir iller, əziz iller siz nə tez ötdünüz? De sizdən Abdullah bəyə nə töhfə qaldı? Baxımsız qızıl gülü qönçəsi idi mi? Ətri 10 ilə gəldi, bir gündə ötdü. Mən indi Abdullah bəyin sinif yoldaşlarını təbrik edirəm. Onlardan Ömər'i, Murad'ı, Ramazan'ı yaxına dəvət edirəm. Buradadır onlar. Abdullah Bey'in sinif yoldaşları Ömer, Murat, Ramazan. Xahiş edirəm buradadırlarsa mənə yaxın gəlsinlər. Eyni zamanda onun dostlarından Mahmanı, Şabanı, Rəsulu, Məhəmmədi, Rüstəmi, Nurullahı, Rəsulu, Mahmanı, Ruslanı, İbrahimi bugünkü bu toy büsat adına təbrik edirəm. Hər birinə göz aydınlığı verirəm, can sağlığı, uzun ömür, əgər subaylar varsa arzuları çəklənsin, ailələr varsa evlat toy görsünlər. Buyurun, sinif yoldaşları və dostlar, xahiş edirəm adlar çəkildi bir-bir mənə yaxın gələsiz. Hə, bəyin sinif yoldaşları və dostları. Dostlar gəliblər, sinif yoldaşları. Hamısı buradadır, onda mən sizi bir-birinizdən ayıra bilmərəm. Buyurun, təbriklər üçün meydan sizi gözləyir. Dostlar kollektivi adından və sinif yoldaşları kollektivi adından bəyimizi və gəlimizi təbrik edirik. Onlara qurduğu ailə həyatında xoşbəxtlik arzu edirik. Təbrik edirəm. Ado, xoşbəxtivi qovaz. خاله من رو باز باز جواب جیم و باید یخ بگی. آد هو استاد رو چوشن خوش بختی بگی. آد استفاده میشه اونجا گرفت. خلو بگی بود عدوی ملینا میزه حیز ابوگو ملینا شد عدوی رد و کج ملینا میزه حیز ابوگو ملینا شد عدوی رد و کج ملینا
Təbii ki, o üçün xoşbəxtdir ki, ailəli oğlu qızlı olasan. Və bütün qonşuları alqışlayıram. Emin, dir emin. Dir emin. Thank you.
İştirak elədiniz. Allah razı olsun. İndi əyləşirik yerimizdə. Xahiş edirəm meydan genişlənir. Hamı oturur yerində. Nazlıq yoxdur ki. Sağ olun. Allah razı olsun. İndi isə icazə verin. Mən bugün Terçey Məhəmməd Çin ailəsini demək gəlinlə bəzəyərək gələcəkdə bu ailədən quda ünvanı, xoşbəxt, nümunəvi ömür üçün əsas gözləyən təzə qohumları Hüseynoğlu ailəsini təmsil edən qohumluğu təqdim edeyim, kollektivə göz aydınlığı verim, deyim ki, iki nəslin körpüsü əbədi və daim olsun, tutduğu
gənclərin tutduğu həyat yolu iki nəsilə nur çiləsin. Adətdir, kollektiv rəhbəri mikrofona yaxınlaşır. Bugünkü toy düğün gənclərin ailə həyatı haqqında öz xeyir duasını, təbrikini verir. Buyurun. Çox sağ olun təzə qohumlara söz verdiyiniz üçün. Mən ilk öncə hər iki ailənin valideynlərini təbrik edirəm. Onlara göz aydınlığı verirəm. Yeni ailə həyatı quran bəyimiz Abdullah bəyi, gəlinimiz Mətanət xanımı təbrik edirəm. Həm öz adımdan, həm də qohumların adından. Özləri burada olmayan, ürəkləri burada olan qohumların adından da sizləri təbrik edirəm. Xoşbəxt olun. Heç vaxt peşmançılığı nə olduğunu bilməyəsiniz. İcazənizlə qohumları dəvət edərim. Ay maşallah, eşk olsun. Kalbimizde sevgi dolu, saadettir işkin yolu. Haklığını sudan durur, bu toy gününüz mübarek. Kalbimizde sevgi dolu. Thank you.
Maria, Maria, Maria.
olduk biz bir günde görüştük biz bir günde ayrıldık bir günde yarandık biz görüştük biz ayrıldık bir günde neyim canım benim gülüm benim neyim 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 canım benim gülüm benim neyim neyim hiç olsun. Дружба.